Türkiye Müdafiye Nazirliği Azərbaycana başsağlığı verdi. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Türkiye'nin Milli Müdafiye Nazirliği 20 yanvar faciəsinin 32. il dönümü ilə əlaqədar Azərbaycan xalqına başsağlığı verib. Axaraz xəbər verir ki, bu barədə Nazirliğin Twitter səhifəsində paylaşım edilib. 1990-cı il yanvarın 20-sində Azərbaycanda baş verən və Qara Yanvar olaraq adlanan qətliamda şəhid olan qardaşlarımızı rəhmətlə anırıq. Yaxşı gündə də, pis gündə də tək millət iki dövlət olaraq Azərbaycanlı qardaşlarımızla birlikdə olmağa davam edəcəyik paylaşımda bildirilib. İsrail Azərbaycana başsağlığı verdi. İsrailin Azərbaycandakı səfirliyi 20 yanvar faciəsinin 32-ci il dönümü ilə əlaqədar Azərbaycan xalqına başsağlığı verib. Axaraz xəbər verir ki, bu barədə səfirliyin Twitter səhifəsində paylaşım edilib. İsrail səfirliyi Azərbaycan xalqı ilə birlikdə qara yanvarı qeyd edir paylaşımda bildirilib. Paşinyan konstitusiyanı dəyişir, Azərbaycana qarşı ərazi iddiasından imtina olunacaqmı? Ermənistan Başnaziri Nikol Paşinyanın qərarı ilə Konstitusiya İslahatları Şurasının formalaşdırılması prosesinə start verilib. Konkret az xəbər verir ki, bu barədə Raparak qəzeti məlumat yayıb. Məlumata görə əvvəlki şura ləğv edilib, yeni şurayı Ədliyyə Naziri Kərin Andreasyan başçılıq edəcək. Yaxın günlərdə şuranın tərkibi Başnazir tərəfindən təsdiqlənəcək, daha sonra şura Konstitusiya İslahatları layihəsini hazırlayacaq 5 mütəxəssisdən ibarət komissiya yaradacaq. Qeyd edək ki, Azərbaycan və Türkiyə ilə münasibətləri normallaşdırmaq niyyətini açıqlayan rəsmi İrəvandan əsas tələb bu iki ölkəyə qarşı ərazi iddialarından imtina etməklə bağlıdır. Ermənistanın hər iki ölkəyə qarşı ərazi iddiaları ermənilərin konstitusiyasında da öz əksini tapıb. Paşinyanın yeni konstitusiya islahatlarında bununla əlaqədar müddəaların çıxarılacağı da Ermənistanda müzakirə edilən əsas mövzulardan biridir. Ermənistan Başnazirinin hansı qərarı verəcəyi isə keçiriləcək referendumda bəlli olacaq. Əliyevin Putinə zəngi, Bakı nə əldə etmək istəyir? Bakı və Ankara Rusiya-Ukrayna münaqişəsində vasitəçilik təməllərini atmaq istiqamətində çalışır. Əliyevin Putinə zəngi də Kiyev səfərində Zelenski ilə bu məsələni müzakirə etdiyini və Ukraynanın istəklərini Rusiyaya çatdırdığını deməyə əsas verir. Zelenski Əliyevdən humanitar məsələlərdə Rusiyada saxlanılan Ukraynalıların azad edilməsində kömək istəyib. İstisna deyil ki, Əliyevin Putin ilə telefon danışığının əsas hissəsi məhz humanitar məsələdə nəticənin əldə edilməsinə həsr olunub. Putinin bu məsələdə Əliyevin vasitəçiliyinə razı olması gözləntisi var. Birincisi, bununla Ukraynaya jest edə və Kiyevə problemlərin həllini qərbdə axtarma mesajı verə bilər. İkincisi, Bakının vasitəçiliyini qəbul etməklə Cənubi Qafqazda Gürcüstan üzərindən Rusiyanın vasitəçiliyinə qarşı alternativ gediş edən ABŞ-a cavab gediş edə bilər. Əliyev nəticə əldə edə bilərsə, bu Bakı və Ankaranın alternativ masa təklifinin də reallaşmasına zəmin yarada bilər. İrəvanın təklifinə Bakının cavabı nə olacaq? Bu təklifi Azərbaycanın qəbul edəcəyi. Ehtiyatda olan mayor hərbi ekspert Ədalət Verdiyevin yeni sabaha müsahibəsi Ermənistan tərəfi Rusiyanın vasitəçiliyi ilə Azərbaycana qoşunların sərhəddən simmetrik şəkildə geri çəkilməsi daxil olmaqla yeni təkliflərini irəli sürüb. Sizcə Azərbaycan bu təklifi necə dəyərləndirəcək? Ermənistanın verdiyi qoşunlarının simmetrik şəkildə geri çəkilməsi təklifində Rusiyanın və ya digər ATƏT üzvlərinin ibarət komissiyanın nəzarət etməsini ehtimal edirlər. Amma bu təklifi Azərbaycanın qəbul edəcəyi heç də gözlənilən deyil. Bu ehtimal sıfıra bərabərdir. Digər tərəfdən, əgər Ermənistan sərhəd məsələsində bu qədər səmimidirsə, niyə 30 ildir işğal dövründə həmin ərazilərdən simmetrik şəkildə geri çəkilməni Azərbaycan ərazilərinin azad edilməsi təklifini vermirdi? Ona görə də ermənilərin bu təklifi heç də səmimi ola bilməz. Məncə bu təklif boğazdan yuxarı səslənən və erməni daxili auditoriyasını qismən sakitləşdirmək üçün səslənən bir təklifdir. Azərbaycan üçün bu qətiyyətlə qəbul edilən bir şey deyil, milli ordunun Qazaxda yerləşən səngərləri təxminən bir neçə il əvvəl dövlət sərhəd xidmətinin tabeliyinə verilib. Əgər bu simmetrik şəkildə geri çəkilmə həyata keçirilsə, Kəlbəcər və Laçındakı həmin səngərlərdə DSX keşik çəkə bilərmi, bu barədə danışmaq hələ çox tezdir. Sərhədlərin delimitasiyasından sonra ordu ilə sərhəd qoşunları arasında funksiyaların növbəti paylaşdırılması həyata keçirilə bilər. Çünki Kəlbəcər və Laçını da DSX-ya verəliksə, o zaman sərhəd xidmətinin üzərinə çox böyük yük düşər. Nəzərə alaq ki, hələ Qarabağın daxili perimetrində əsas funksiyaları ordu yetirir. Sülh məramlılar çıxıb getdikdən və Qarabağda Azərbaycanın suverenliyi tam təmin olunduqdan sonra ordu nə iş görəcək? O zaman ordunun funksiyaları daralacaq, sərhəd xidmətinin funksiyaları artacaq. Ona görə də indidən funksiyaların bölüşdürülməsi və Kəlbəcərlə Laçına DSX-nın yerləşdirilməsi barədə mülahizələr yürütməyə dəyməz sərhədlər hələ də təyin olunmayıb. Erməni tərəfi deyir ki, qışda sərhədlərin təyin olunması mümkün deyil və bu proses ən azı mayda qarbuz əriyəndə baş tuta bilər.
əgər sərhədlər təyin olunmayıbsa, güzgü prinsipi ilə simmetrik geri çəkilmə nə dərəcə realdır? Ermənistanın müharibədən sonraki 14 ayda imzaladığı 3 bəyanatın tələblərinə uyğun olmayan fəaliyyətlərə yol verdiyi heç kim üçün sirr deyil. Sərhədlərin bərpası prosesi süni olaraq ləngidilir və bunun da səbəblərindən biri sərhədlərin təyin olunmasından sonraki dövrdə sülh sazişinin imzalanmasıdır ki, bu da Ermənistan tərəfindən Qarabağın Azərbaycan ərazisi kimi tanınmasını tələb edəcək. Ona görə də İrəvan bu səhvkili təkliflər verərək vaxtı uzadır. Ümumiyyətlə, cari proseslər növbəti dəfə Ermənistanı çalxaya bilər. Amma ötən noyabrın 16-sında Ermənistan tərəfinə bu ləngimənin nə ilə nəticələnə biləcəyini əyani olaraq nümayiş etdirmişik. Əgər ləngiləmə yenə də davam edərsə, növbəti erməni təxribatında Qarakilsə rayonu istiqamətində olan nailiyyətlərimizi inkişaf etdirə bilərik. Putin hələ beləsini görməyib Biden Ukraynaya girəcəyi halda Rusiyaya nə vəd etdi? ABŞ prezidenti Joseph Biden hesab edir ki, Putin seçim qarşısındadır. Deeskalasiya, diplomatiya, yaxud qarşıdurma və nəticələr. Sfera Azriya Novosti istinadən xəbər verir ki, Ağ Ev rəhbəri qeyd edib ki, Ukrayna ətrafında vəziyyət çətinləşsə, Rusiya dollar əməliyyatları apara bilməyəcək. Biden Ukrayna ətrafında eskalasiya olacağı təqdirdə Rusiyaya fəlakət vəd edib. Əgər onlar Ukraynanı istila etməyə davam etsələr, bu Rusiya üçün fəlakət olacaq Biden prezidentliyinin birinci il dönümünə həsr olunmuş mətbuat konfransında deyib. Ağ Ev rəhbərinin sözlərinə görə onlar bunu etsələr, orta və uzun müddətli perspektivdə bunun üçün böyük bədəl ödəməli olacaqlar. Putin heç vaxt ABŞ-ın hazırladığı sanksiya kimi sanksiya görməyib Biden deyib. Zaxarova İlham Əliyevlə bağlı sualdan imtina etdi. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova Azərbaycan Prezidenti İlham Əliyevin Fransa Prezidentliyinə namizəd Valeri Pekresin qanunsuz olaraq Qarabağa gəlməsinə görə səsləndirdiyi fikirləri şərh etməkdən imtina edib. Axaraz Yeni Pres azı istinadla xəbər verir ki, erməni jurnalistin bu istiqamətdə təxribatçı sualına Zaxarova belə cavab verib. Azərbaycan-Fransa münasibətlərinə Bakı və Paris nümayəndələri cavab verə bilər. O bildirib ki, Moskva ərazilərə ziyarətin bazı yanaşmalarına sadiqdir. Rus sülh məramları 10 noyabr 2020-ci il bəyanatına uyğun olaraq Laçın dəhlizinə nəzarət edib. Bəyanatın 6-cı bəndinə görə Laçın dəhlizi Rus sülh məramlılarının nəzarətindədir. Azərbaycan Laçın dəhlizi ilə təhlükəsiz hərəkətə zəmanət verir. Türkiyənin xeyriyyə qatarı Əfqanıstana gedəcək Erdoğan. Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan Türkiyənin Əfqanıstana qida, geyim və tibbi məhsullardan ibarət 700 ton təcili yardım xeyriyyə qatarı göndərəcəyini bildirdi. Paytaxt Ankarada Prezident aparatında təşkil edilən Nazirlər Kabinetinin iclasından sonra açıqlamalar verən Erdoğan deyib, Əfqanıstanda 13 milyonu uşaq olmaqla 19 milyona yaxın insanın təcili ərzaqla təmin etmək lazımdır. Fəlakət və Fövqəladə Hallar Departamentinin koordinasiyası ilə 10 qeyri-hökumət təşkilatının dəstəyi ilə bu ölkəyə 700 ton ərzaq, geyim, tibb və təcili yardım məhsulları daşıyan bir xeyriyyə qatarı göndərməyə hazırlaşırıq. QHT-lərimiz və vətəndaşlarımız tərəfindən təmin edilən bu ləvazimatlar Əfqanıstana çatdırılacaq. Dünyanın xüsusilə də Avropa və ABŞ-ın yeni növ koronavirusun Omicron variantının əziyyət çəkdiyinə də toxunan prezident deyib, səhiyyə sistemimiz hər cür ehtiyacı qarşılamaq gücünə malikdir. Türk-Ovaç peyvəndimiz sayəsində indi özümüzə daha inamla baxırıq. İnşallah Türkiyə yaxın gələcəkdə bu sahədə əhəmiyyətli bir mərkəzə çevriləcək.